25 yaşında tarixi adını yazdıran qəhrəman, Azərbaycanın ilk təyyarəçisi Fərrux Ağa Qayıbov. Xalqımız qədim tarixə malik bir ömür yolu keçib. Bu yolda adını qızıl hərflərlə tarixin şanlı səhifələrinə yazdıranlar da az olmayıb. Ölkəmizin hər güşəsində, hər daşında qanla yazılmış tarix var. Ən şərəfli tarix səhifələrindəki adlar isə əbədi olaraq qürur yerimizə çevrilib. Yolu qərb qapısı Qazaxdan düşənlər rayona çatar-çatmaz yol kənarında möhtəşəm təyyarə abidəsini görür. Abidənin altına isə bu sözlər yazılıb. Azərbaycanın ilk təyyarəçisi Fərrux Ağa Qayıbov. O Fərrux Ağa Qayıbov ki, səmaların bağrını dəlib təyyarəsi ilə düşməni qorxuya salıb. Birinci Dünya müharibəsində almanlara qan udduran Azərbaycanın ilk həm hərbi, həm də mülki təyyarəçisi olan Fərrux Ağa Qayıbovun xatirəsinə təyyarə abidəsi ucaldılıb. Özü də maket deyil, öz dövrünün həqiqi təyyarəsindən ibarət abidədir. Azərbaycanın ilk təyyarəçisi Fərrux Ağa Qayıbov 2 oktyabr 1891-ci ildə Qazax qəzasının Orta Salahlı kəndində hərbçi ailəsində doğulub. Birinci Dünya müharibəsi başlayanda onu Qərb cəbhəsindəki 11-ci aviasiya korpusuna göndərirlər. 1916-cı ilin sentyabrın 12-sində Qərb cəbhəsi qərargahının tapşırığı ilə almanların mövqeyini bombalayır, hər şeyi külə döndərir. İdarə etdiyi İlya Murimets nömrə 16 təyyarəsi ilə 4 alman təyyarəsi birdən hücum edir. Qayıbov onların üçünü vurur və öz təyyarəsində ciddi zədə alaraq düşmən mövqelərində yerə çırpılır. 25 il ömür sürən cəsur təyyarəçi indi də ehtiramla xatırlanır. Qazax rayon sakini Məmməd Həsən Vəkilov deyir ki, Fərrux Ağa Qayıbov nəinki rayonun, bütövlükdə Azərbaycanın fəxridir. Qazax Tarix Diyarşünaslıq Muzeyində Qayıbova həsr olunan gürşə var. Muzeydə onun çar hökuməti tərəfindən təltif olunduğu medallarının surətləri nümayiş olunur. Muzeyimizə Türkiyədən, Gürcüstandan böyük nümayəndə heyəti gəlir. Hətta bu il 40 xarici ölkənin diplomatik heyəti bizim muzeydə olmuşdu. Fərrux Ağa Qayıbova almanlar yüksək səviyyədə dəfn etmişlər deyə muzeyin direktoru Gülnaz Alişanova bildirdi. Qazax Tarix Diyarşünaslıq Muzeyində Fərrux Ağa Qayıbova aid gürşədə ziyarətçilər üçün monitorda daim təkrarlanan sonuncu döyüş filmi nümayiş olunur. Qeyd edək ki, 1972-ci ildə yerli ziyalılar SSR Ali Sovetinin deputatı olan Marshal Kutakinə Qayıbovla bağlı müraciət ediblər. Marshal arxiv araşdırmalarından sonra ilk Azərbaycanlı təyyarəçinin xatirəsinə təyyarə maketi göndərir. Hazırda abidə Qazax rayonunun girişində ucaldılıb. Abidə ətrafında yaşıllıqlar salınıb. İnsanların istirahəti üçün mini park da salınıb. Qazax Tarix Diyarşünaslıq Muzeyinin direktoru Alişanova gəlir. Bizim muzeydə onun o dövrdə deməli təltif olunduğu, çar hökuməti tərəfindən təltif olunduğu həmin o medalların deməli özləri yox surətləri nümayiş olunur gələn iştirak muzey deməli ziyarətçilərinə. Burada o qeyd eləyir ki, o müqəddəs Georgi ordeninin 4-cü dərəcəsi ilə, müqəddəs Annanın 2-ci və 3-cü dərəcəsi ilə və müqəddəs Stanislav ordenləri ilə təltif olunmuşdur. Və onlar bizim muzeyimizdə Türkiyədən, Gürcüstandan böyük nümayəndə heyəti, hətta bu ildə 40 xarici ölkənin diplomatik nümayəndə heyəti bizim muzeydə olmuşdu səfirlər. Və onlara biz ətraflı vaxtda məlumat verəndə onlar belə bəlkə heyranlıqla qulaq asırdılar ki, Azərbaycanın ucqar bir kəndindən çıxmış belə bir vətən oğlu hərb sayəsində nəinki Fərrux Qayıbov, bizim Rus artilleriyasından Laha General Aleqa Şıxlıqinski, topografiya üzrə bütün Zaqafqaziyada ilk dəfə general mayor rütbəsinə yüksəlmiş İbrahim Ağa Vəkilov haqqında məlumatlar verdikdə onlar çox belə heyranlıqla qulaq asırdılar və özlərinin təəccüblərini, heyranlıqlarını bildirirdilər, biz özlərini saxlaya bilmirdilər. Vəkilov Məmməd Həsən Məmmədoğlu. Fərrux Ağa Qayıbovun böyük süzayət göstərməsi hamıya bəllidir və bizim fəxrimizdir. Nəinki Qazağın, Salahlının, ümumiyyətlə bütövlükdə Azərbaycanın fəxridir, bəli. Demək, Fərrux Ağa Qayıbov uşaqlıq vaxtında Rus tatar məktəbini bitirdikdən sonra Əlağa Şıxlınskinin dəstəyi ilə, onun köməyi ilə Tiflisdə kadet məktəbini bitirmişdi. Və sonra da Peterburqda topçuluq üzrə artilleri məktəbini əla qiymətlərlə bitirmişdi. Almanlar yüksək səviyyədə bunu dəfn eləmişdi, hörmət mənasında belə qəhrəmanlıq göstərdiyinə görə Fərrux Ağa Qayıbovun. Fərrux Ağa Qayıbova bizim bu gündə onun davamçıları, nəslindən olan uşaqlar, insanlar, eyni ilə həmin qandan, həmin kökdən olan adamlar eyni ilə davamçılardır. Nə mənada? Savaddır, prinsipal, düzçülük, vətənpərvər insanlardır. Çox danışmaq olar. Xatirələr çoxdur. Bu günləri ölkəmizdə böyük yazıçılar, şairlər, böyük elm adamları, böyük hərbiçilər və s. olan insanlara da bizim dövlət tərəfindən xüsusi dəstək, xüsusi diqqət vardır, çox böyük diqqət vardır. Yaxşı olardı ki, Fərrux Ağa Qayıbovun
məzarı, yəni dəfn olunduğu qəbri, belə deyək, vətənə gəlsə daha yaxşı olardı. Yəni, örnək gənclərimiz, uşaqlarımız üçün, bütün insanlar üçün bir nümunə olardı, göstərərdi canlı ki, bax, bu, bəli, ziyarət edərdik ki, bax, Fərux ağa Qaybova belə bir insan olub, bu da onun qəbridir. Yəni, bu canlı olardı, bu daha yaxşı olardı, bizim üçün də xoş olardı hamımız üçün.